Zaqatala rayonunun yuxarı tala kəndində ümumi sahəsi 2000 kvadrat metr olan fermanın yanar konstruksiyaları içərisinə yığılan 20 ton ot bağlaması, 30 min ədəd taxtadan ibarət boş tara və yaxınlıqda dayanan qaz markalı yükü avtomobilinin yanar hissələri yanıb. Bununla bağlı Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Yaxınlıqdakı tikililər yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.